Baxaq. 14-cü sualda since bağlayıcısı var. Since-in uzlaşmasını biz keçmişik. Since-dən sonra hansı zaman, since-dən əvvəl hansı zaman? Kim deyəcək? Sizdən əvvəl ilki bitmiş. Aha. Bu arada sadədir, bir sadədir. Afərin, bəli. Demək ki, tezdən yuxudan duranda beyniniz aşırı iyi işləyir. Bundan sonra elə bir şeylər eləmək lazımdır arada. Since-dən əvvəl inki. Ay qız, yaxşı, zarafat eləyirəm. Duramıram onsuz yuxudan. Since-dən əvvəl inki bitmiş yazırıq. Have, has participle to C bəndindədir. Since-dən sonra graduated past simple. Okay, C bəndi düzdür. Uzlaşma düsturumuza görə də our founder has shown patience and persistence since he graduated from vocational school. Vocational səslə bağlı bir şeydir. Deyir, musiqi məktəbindən məzun olandan bəri səbir və iradə, dözümlülük göstərir, deyir bizim yaradıcımız da, bu nədir, founder. Nəsə də bu burada yaradıcı anlamda işlənir, işlənməz də başçı falan yəqin bunu deyir deyəsən. Sonra